4-6 dekabr 2020-ci il tarixində Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan İnnovasiyalar Mərkəzi və New Space şirkətinin təşkilatçılığı ilə Global Müdafiə Texnologiyaları Hakatonu beynəlxalq tədbiri keçiriləcək. Qeyd edək ki, tədbir ölkəmizdə ilk dəfədir baş tutur. Tədbir barədə daha ətraflı məlumatı Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan İnnovasiyalar Mərkəzinin Marketing və Kommunikasiya Departamentinin rəhbəri, eyni zamanda Global Müdafiə Texnologiyaları Hakatonunun layihə rəhbəri Şəbnəm Məmmədova çatdıracaq. Hoş gəlmisiniz Şəbnəm xanım. Təşəkkür edirəm. Şəbnəm xanım, ilk öncə bu ada diqqət yetirək. Global Müdafiə Texnologiyaları Hakatonu nədir və nəyə xidmət edir? Hansı zərurətdən yarandı belə bir tədbirin keçirilməsi? Xatirə xanım, öncəliklə çox təşəkkür eləmək istəyirəm. Yəni, indiki, belə deyək də, çox zəruri mövzuların fonunda bizim bu tədbirin əhəmiyyətinə toxunduğunuz üçün. Bu, əslində, ad kifayət qədər maraq doğurub, yəni həm Azərbaycan auditoriyasında, həm də ki, ümumi biz beynəlxalq müstəvidə danışdığımız müxtəlif ekspertlərdə və komandalarda. Çünki çox spesifik bir mövzudur. Yəni, indiyə kimi dünyada sırf müdafiə texnologiyaları və yaxud informasiya təhlükəsi, kiber təhlükəsi mövzularına baxanda bu sahədə elə də geniş spektrlı və geniş kütləyə xitab edən tədbirlər yoxdur. Yəni, çox spesifik ölkələr var ki, hansı ki, hərbi sahələrdə ixtisaslaşıb və yaxud xüsusi məlumatların qorunması sahəsinə bağlı ekspert təcrübəsi var. Yəni, belə deyək, geniş auditoriya xitab edən bir tədbir deyil. Hakaton ümumiyyətlə özü nədir? Hakaton yəni son zamanlarda sırf bu innovativ ideyası olan şəxslər arasında müxtəlif ideyaların və həllərin yarışmasıdır. Yəni, belə deyək, 2 gün ərzində, 48 saat ərzində müxtəlif şəxslər həm komandalar şəklində, həm ayrı-ayrı fərdlər şəklində öz ideyalarını irəli sürüb müxtəlif həllər və yaxud prototiplər və yaxud xidmətlər təqdim edə bilərlər. Ümumi hakatonun anlayışı budur. Amma sırf Global Müdafiə Texnologiyaları hakatonuna gəldikdə isə bu zərurət niyə formalaşdı? Əslində, həm sual doğurur, həm də aydındır əhəmiyyəti. Çünki ikinci Qarabağ savaşı belə deyək, zamanı biz gördük ki, müharibə ümumiyyətlə bizim ənənəvi gördüyümüz müharibələrin həm taktikasını, həm məzmununu kifayət qədər dəyişdirib. Yəni, artıq müharibə təkcə ön cəhbədə yox, həm də arxa cəhbədə gedir və artıq müharibə insanların, belə deyək, ancaq hərbi qoşunların yox, yəni oradakı olan insanların yox, həm də ki, arxa cəhbədə texnika və texnologiyaların və belə də, informasiya müharibəsinin savaşıdır və bu zərurət, bu proses vaxtı hadisələrin gedişatı onu göstərdi ki, ölkə olaraq bizim yəni kifayət qədər qurulmuş, uğurlu fundamentləri olan informasiya müharibəsi belə deyək də, amillərimiz özünü bürüzə verdi. Eyni zamanda bəzi həllərin və texnologiyalarında belə deyək də, ehtiyacını ortaya qoymuş oldu. Biz informasiya müharibəsi zamanı yektilliklə ölkə olaraq başa düşdük. Yəni, istənilən müstəvidə, səviyyədə başa düşdük ki, informasiya doğrudan bir gücdür. Yəni, artıq yəni, müharibədə qalib gəlmək üçün təkcə belə deyək, insanların və yaxud hərbi texnikanın savaşı yox. Yəni, sivil dünyada və artıq qloballaşan və texnologiyaların sürətlə həyatımıza daxil olduğu bir dünyada həm də siz məlumatla qalib gəlməlisiniz. Və bu ehtiyaclar həqiqətən ölkə olaraq bizdə o ehtiyacları, zəruriyyəti önə çıxartdı ki, biz həm doğru informasiyanın çatdırılması alətlərini belə deyək də, yaradaq, inkişaf elətdirək, həm ümumiyyətlə doğru informasiya propagandasını qurmaq üçün alətlərimiz olsun və eyni zamanda özünüz yəqin ki, müşahidə etdiniz. Yəni, bu müharibənin gedişatı həm də onu göstərdi ki, yeni müdafiə texnologiyaları artıq bütün müharibənin belə deyək də, gedişatını, sürətliyini və mobilini təmin eləmiş oldu. Yəni, artıq əvvəllər günlərlə, aylarla belə deyək, baş verən hadisələr indi yəni, çox çevik texnologiyaların təsiri ilə yəni, 2 gün ərzində, 3 gün ərzində baş verib həll oluna bilir. Və bu da bizi təbii ki, vətəndaşlara xidmətə sosial innovasiya agentliyi olaraq düşündürdü ki, hər bir zaman ölkədə gedən innovasiya proseslərinə
o zərurəti hiss edib çevik reaksiya verən bir təşkilat olaraq biz başa düşdük ki, doğrudan ölkə olaraq bizim bu adını çəkdiyim sahələrdə yeni həl və məhsullara ihtiyacımız var və biz bunu belə deyək, cəmiyyət üçün açıq elan edib, o həlləri, ehtiyacları formalaşdırıb, yəni belə deyək, toplayıb, onların ideya yarışmasına həyata keçirə bilərik. Nəyə görə beynəlxalq etdik? Çünki bu sualı kifayət qədər eşidirik. Çünki belə deyək də, eyni zamanda informasiya müharibəsində informasiyanın çatdırılan tərəfi də çox önəmlidir. Yəni biz illərdir öz həqiqətlərimizi özümüz ölkə müstəvisində və yaxud müxtəlif beynəlxalq təşkilatları müstəvisində deyirik, amma informasiyanın ötürülmə məzmunu və alətləri dəyişdiyinə görə bu həm də müxtəlif belə deyək də, innovasiya sahəsində olan müxtəlif ekspertlər və yaxud komandalar, hansı ki düşünün, sadəcə təsəvvür edin ki, bizdə artıq qeydiyyatdan keçmiş komandalar var. Məsələn, Rumıniyada əyləşib və yaxud İsveçrədə əyləşib, hackathon haqqında o belə deyək, mövzuları görüb və bir fikrə sahibdir, yəni komanda olaraq. Və onlar bizim üçün həll verirlər. Və o həllərin, bizim onlar üçün formalaşdırdığımız mövzular sırf Qarabağ, ikinci Qarabağ savaşı zamanı olan hansısa bir hadisələrdən doğdu. Məsəl üçün, biz onlara deyirik ki, Bərdə hadisələri baş verdi və orada sivil insanlar öz həyatını kütləvi şəkildə belə deyək də, həyatı məhv oldu orada insanların və burada artıq bir ehtiyac yaranır. Sivil şəxslərin qorunması üçün hansı alətlər və yaxud texnologiyalar ola bilər. Biz hansısa bir məsələni ortaya qoyuruq, yəni birbaşa belə deyək də, Qarabağ həqiqətlərini təbii ki, informasiya müharibəsində müxtəlif alətlərlə çatdırıq və eyni zamanda yaşadığımız proseslərlə o mövzuları, o komandalara bir həll olunması tapşırıq kimi veririk ki, belə bir ölkəmizdə son iki ayda belə bir məsələlər baş verdi. Bununla bağlı nə həll yolları irəli sürə bilərsiniz? Bu, təbii ki, dediyim kimi, beynəlxalq müstəvidə olmasının əsas səbəblərindən biri Qarabağ həqiqətlərinin sırf innovativ düşüncəsi olan, analitik düşüncəsi kifayət qədər qabiliyyəti olan insanlara çatdırılmasıdır. Şəbnəm xanım, hansı mövzuları əhatə edəcək? Əsas mövzularımız informasiya təhlükəsizliyidir, belə deyək. Mən istəyirsiz mövzuların üzərindən keçim, sonra alt mövzulara toxunaram. Əsas 4 mövzudur, informasiya təhlükəsizliyi, sivil şəxslərin qorunması, müdafiə texnologiyaları və rəqəmsal propaganda. Çünki öncəliklə də məlumat verdiyim kimi, biz özümüz də komanda olaraq və yaxud könüllü əsaslarla fəaliyyət göstərdiyimiz sırf bu informasiya müharibəsində real olaraq o ehtiyacları görürdük. Biz görürdük ki, hansısa məlumatların sızdırılması prosesi baş verir, hətta qarşı tərəfdə və bunun üçün, bunun qorunması üçün hansısa bir alətlər olmalıdır. Və yaxud şəffaf və təhlükəsiz məlumat transferindən bağlı hansısa bir alətlər olmalıdır və yaxud incə adını çəkdiyim Bərdə hadisəsindən və yaxud Gəncə terrorundan bağlı. Yəni, sivil şəxslərin qorunması, onların çevik hansısa bir belə evakuasiyalarından bağlı hansı texnologiyalar ərsəyə gələ bilər və yaxud müharibənin demək olar ki, taleyini həll edən yeni, belə deyək, uzaqdan idarə olunan navigasiya sistemləri və yaxud pilotsuz uçuş aparatları və yaxud dronlar və yaxud robotlar. Yəni, bunlar hamısı bizim bu 44 gün ərzində və hətta daha sonra, çünki özünüz görürsünüz, informasiya müharibəsi bitməyib, davam edir və öz həqiqətlərimizi o ehtiyaclardan hiss edərək, o ölkə olaraq bizə lazımlı ideyaları biz toplamaq istəyirik bu alt sahələrdə ki, biz onların sonra da belə deyək də, Made in Azərbaycan, Azərbaycan məhsulları altında hansısa bir formada ərsəyə gəlməsi üçün o məhsulları yarada bilək. Şəbnəm xanım, tədbir onlayn keçiriləcək və eyni zamanda da qlobal tədbirdir, yəni adından da göründüyü kimi. Yəni, dünyanın istənilən ölkəsindən bu tədbirə qoşulmaq mümkün olacaq. İstənilən şəxsin bu tədbirdə iştirakı mümkün olacaq. Doğrudur. Tədbirlərin onlayn keçirilməsi pandemiyanın həyatımıza gətirdiyi artıq yeni bir reallıqdır. Həm də ki, yəni əslində bu tip tədbirlərin əvvəlki formatı insanların 48 saat ərzində birgə olub fikirlərini paylaşmasıydı. Pandemiyaya görə artıq dünyanın istənilən ölkəsindən insan, yəni bura gəlmə ehtiyacı olmadan sadəcə birinci, üç amil ideyasını formalaşdırıb, ikinci komandasını sırf bu ideyaya uyğun bacarıqlara sahib komandasını
formalaşdırıb. Üçüncü adım isə artıq qeydiyyatdan keçərək bu tədbirə qoşula bilər. Tədbirə ideyaların, yəni ümumiyyətlə bütün dünya üzrə ideyaların qeydiyyatı üçün son tarix 30 noyabrdır. Tədbir özü isə 4-6 dekabr tarixlərinə baş tutacaq. 6 dekabr tarixinə qədər ümumiyyətlə ideyaların formalaşması, onların hansısa bir proqram təminatı və yaxud prototip, yəni belə deyək də, hardware halına gəlinəyinə qədər orada bir iş gedəcək, proses gedəcək komandalar arasında mentorlar onlara dəstək olacaq. Və günün sonunda həm mentorlar tərəfindən bir seçim turu olacaq və yekunda belə deyək, seçim final jürilər tərəfindən, hansılar ki, həm mentorlarımız, həm jürilərimiz xaricdən sırf bu adını çəkdiyim sahələrlə bağlı ixtisaslaşmış, illərlə təcrübəsi olan da insanlardır. Yəni, buradakı mentorların, həm komandaların, həm jurilərin xaricdən olması eyni zamanda bizim Qarabağ həqiqətlərini onlara da bilavasitə çatdırmağımızı və onların bizim müvəkkillərimiz olmağını biz əsas məqsəd qoymuşuq ki, çünki biri var onu ümumiyyətlə mətbuatdan dinləyirlər, biri var onu ev sahibinin və o prosesi yaşayan xalqın gözündən görürlər, o acı həqiqətləri. Və 6 dekabrda həmin o tədbirin jüri tərəfindən qiymətləndirilməsindən sonra 3 qalib komanda müəyyən olunacaq. Birinci komanda, əslində, mükafat fondu ümumiyyətlə katonlarla bağlı keçirilən tədbirlər arasında kifayət qədər yüksəkdir. Burada 2 motivasiyamız var idi. Çünki bu sahə həqiqətən çox prioritet və ölkəmizin həm qələbə zəfəri üçün bizim partner təşkilatlarımızın da İdrak Texnologiya Şirkəti və Paşabankın dəstəyi ilə bizim üçün atılmış bir addımdır. Həm bu xarakteri var məsələnin, həm də ki, bu spesifik sahə olduğuna görə biz o sahə ilə bağlı ölkəmizin də uğurlu olmasını istəyirik ki, komandaları buna görə motivasiya edək. Birinci, yeri tutan komanda üçün 10.000 dolar mükafat fondu müəyyənləşib. İkinci, yeri tutan komandalar üçün 7.000 dolar. Üçüncü yer üçün isə 5.000 manat miqdarında mükafat fondu müəyyənləşmişdir. Kifayət qədər yaxşı büdcədir. Şəbnəm xanım, yaş məhdudiyyəti nəzərdə tutulubmu? Əslində, adətən bu tipli yarışmalar üçün minimal götürülən yaş 16 yaşdır. Belə deyək də, şəxsiyyətin artıq təsdiqini, bəli. Amma hansısa bir, belə deyək də, o bir, yəni, bir digər tərəflə bağlı, yəni 16 yaşdan neçə yaşa qədər, orada bir, hansısa bir məhdudiyyət yoxdur. Sadəcə, burada əsas məsələ o alt kateqoriyalara uyğun ideyaların uyğun gəlməsidir və ona uyğun qabiliyyətlərin formalaşması. Çünki komanda 2 nəfərdən 6 nəfərə qədər ola bilər və hansısa bir, tutaq ki, rəqəmsal təbliğ atmış, Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasına bağlı Amerikada olan bir komanda bir həll irəli sürürsə, onun komandasında olan şəxslər həm o həllin proqram təminatını yaradan texniki şəxslər, belə deyək, proqramistlər olmalıdır, həm o ideyanı formalaşdırması, konsepsiya hissəsinin formalaşması üçün innovativ fikri düşüncəli adamlar olmalıdır, həm də onun komandasında elə adamlar olmalıdır ki, çünki özünüz yəqin bilirsiniz, bir ideyanın məhsul halına gəlməsi üçün o kifayət qədər bir müddət keçir və onun bazara çıxarılması bir müddəti də var yekunda. Hətta onun bazarda reallaşmasını belə ən azından düşüncəsinə sahib olan komandada şəxslər yer almalıdır. Yəni, həm innovativ düşüncəli şəxslər hansı konsepsiyanı formalaşdıracaq, ideyanı verə bilər, həm onun proqram təminatısa, yəni proqram tərəfini yaza biləcək şəxslər, həm də ki, məhsulun bazarda reallaşması üçün və yaxud marketingi qura biləcək. Yəni, bütün bu qabiliyyətlər bir komandanın ideya formalaşması zamanı ehtiyac duyula bilən qabiliyyətlər ola bilər. Şəbnəm xanım, bayaq qeyd elədiniz ki, xarici jüri bizim müvəkkilimiz rolunda oynayır. Yəni, jürinin xaricdən təşkil olunması, xarici şəxslərin olması bizim müvəkkilimiz rolunu oynaması Azərbaycan həqiqətlərini daha yaxından görməsi məqsədi daşıyır. Və bu, belə deyək də, tədbirin onlayn keçirilməsi, həm də tədbir iştirakçılarının, həm də qlobal olması, tədbir iştirakçılarının da xaricdən olmalarını, belə deyək də, özündə etiva eləyir. Yəni, bu da həm də bir növ Azərbaycan həqiqətlərinin xaricdə işıqlandırılması.
Doğrudur. Məqsədim nədir? Əslində, onsuz da indi dünya qlobaldır və informasiya doğrudan çox böyük gücdür də. Yəni, dünyanın hətta ən əl çatmaz yerində oturan insan belə dünyaya əl çatanlığını artıq hansısa bir viza ilə və yaxud biletlə əldə eləmir. Onun hətta internetdə çıxışı olsa belə, o artıq o transformasiyanı təmin etmiş olur. Yəni, dünyanın istənilən yerinə o məlumat mübadiləsini apara bilər. Sadəcə, məlumat indi o qədər çoxdur ki, o məlumatlardan tutaq ki, hansının doğru, hansının yanlış olduğunu, hansının dezinformasiya olduğunu məlumat alan tərəf tam başa düşə bilmir. Ona görə bizim indi bu hekatonla keçirmək yaratmaq istədiyimiz əsas məhsullardan biri o doğru olan məlumatların çatdırılması üçün alətlərdir və yaxud dezinformasiyanı məlum edən, onu müəyyən edən alətlərdir və yaxud eyni zamanda auditoriya adətən kütlədir də, belə deyək. Onun məlumat paylaşmasının yəni axınını müəyyən etmək və yaxud nə dərəcə doğru olub olmadığını müəyyən etmək üçün bu cür belə deyək də alt ehtiyaclarımız var və ikinci amil nə idi? Dediyim ki, məlumat çoxdur və onu alan tərəf tutaq ki, hansısa bir ölkədə Çilini götürək, oturub alıcı bir şəxs və o hər iki tərəfdən məlumat mübadiləsini alır. Amma biz bu mövzuların altında, hər mövzunun altında elə bir mövzu, sırf məsəl üçün sivil şəxslərin müdafiəsindən bağlı bərdə mövzusunu götürür və yaxud informasiya təhlükəsizliyi, şəxsi məlumatların qorunmasından bağlı. Yəqin ki, şahidə olduz, 2 həftə səhv etmirəm sizin üçün ya da 10 gün öncə. Azərbaycan vətəndaşlarının müəyyən şəxsi məlumatları əksini tapan və hətta onun sağlıq statusu və yaxud ölüm haqqında bir fake məlumatlar dolaşdı. Yəni, insanlar çox narahat oldu, təşviş yaratdı, psixoloji narahatçılıq var idi. Bunlar hamısı həmin o informasiyanın yayılmasından bağlı məsələlərdir ki, onun şəffaflığını təmin etmək üçün bu alətlər olmalıdır. Və eyni zamanda, dediyim kimi, bərdə haqqında məsələni biri var kimsə oxusun, biri var ki, o hansısa bir yarışmaya qoşulur və orada onun qarşısında bir tapşırıq qoyulub məsələ deyək. Və orada o real vəziyyəti görür şəkillərlə və Azərbaycan tərəfindən çatdırılan doğru informasiyanı alır və onda belə deyək də, Azərbaycanın həm də haqq səsinin çatdırılmasında. Çünki əgər sən hansısa bir məhsulla bağlı, çətinliklə bağlı məhsul yaradırsanızsa, istər-istəməz komanda olaraq siz o prosesin içinə girirsiniz. Yəni, o acını hiss edirsiniz, anlayırsınız. Yəni, o zaman məhsulun yaranması hissəsi baş verə bilməz. Yəni, bu məsələlər var və bu bizim, belə deyək də, alt məqsədlərimizdir. Psixoloji olaraq biz bunu yaratmaq istəyirik. Şəbnəm xanım, qalib gələn məhsul dünya bazarına Made in Azərbaycan brendi ilə çıxarılacaq da, yəqin ki, onun hansı ölkədən olmasından asılı olmayaraq. Əslində, çox yaxşı sualdır. Belə deyək, məhsulların, hekatonla bağlı məhsulların, ümumiyyətlə, hekaton özü ideyaların yarışıdır. Orada yekunda hansısa bir məhsul tam yekun halında olmur. O prototipdirsə, məsəl üçün, alfa prototip, beta prototip indi məhsulun vəziyyətindən asılıdır. Amma ondan sonra, yəni tərəflər əgər, bizdə həm də partner tərəflər var, tutaq ki, əsas tərəfdaşlarımızdan biri Müdafiə Sənayesi Nazirliyidir, yəni bu prosesdə bizə dəstək verən. Əgər müdafiə texnologiyalarından bağlı da bizdə bir əsas mövzu var və orada alt mövzular var da və ora dünyanın müxtəlif yerlərindən komanda məcləyəcək. Tutaq ki, əgər Müdafiə Sənayesi Nazirliyi Azərbaycandakı o real ehtiyacı və ölkənin potensialını nəzərə alaraq, sənaye potensialını, o ehtiyacı həqiqətən ölkə olaraq bizim reallaşdıra biləcəyimizi hissini alacaqsa, yəni biz düşünürük ki, partnerlar bizə o məhsulun biz tərəfindən reallaşması üçün inisiativanı irəli sürə bilərlər. Amma ümumiyyətlə, ideyaların qorulması və müəllif hüquqları haqqında özünüz bilirsiniz, müəllif hüquqların qorulmasından bağlı məsələlər hamısı qanunla tənzimlənir. Yəni, sırf hekaton hissəsinə qədər hələ ki, müəlliflik hissəsi yaranmaya bilər. Amma həqiqətən hazır məhsul olandan sonra o tərəflər arasındakı anlaşmadan asılıdır. Amma Azərbaycanda yaranan məhsullar, yəni sırf Azərbaycan komandaları tərəfindən ərsən gələn məhsullarından bağlı niyyətimiz elədir. Təşəkkür edirəm Şəhnəm. Siz sağ olun, çox sağ olun çıxanızdan görə və dəvət etinizə görə. Sağ olun, çox sağ olun. Qonağımız Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan İnnovasiyalar Mərkəzinin Marketing və Kommunikasiya Departamentinin rəhbəri Şəbnəm Məmmədova idi. Biz elə Şəbnəm xanımın layihə rəhbəri olduğu Qlobal Müdafiə Texnologiyaları Hakatonundan danışırdıq. Görüşənə dək.